Salam hörmətli şagirdlər, əziz abuneyərsən. Bu gün mən sizə tarixdə keçirilmiş məşhur qurultaylar haqqında qısaca da olsa məlumat verəcəm. Bir çox qurultayımız Selcuk türklərinin adı ilə bağlıdır. Mərh qurultayıdır. 108-ci ildə Selcuk dövləti, yəni paytaxtı Nişapur olan Selcuk dövləti yaranandan sonra Dövlət güvətlandı və 1040-cı ildə qəzənəvlərlə Dəndənəkan döyüşündə qalib gələn səlcuqlar döyüşün səhərəsi günü qurultay təşkil elədilər və bu qurultay e, Mərqi qurultay adlanır və bu qurultayda birinci toğrul sultan elan edildi və bu qurultayın qərarı əsasən İrana, Bizansa və Cənubi Qafqaza yürüştərlə təşkil olunması qərarı alındı. Bizim ikinci qurultayımız e, Onomçay sahilində baş verən onom qurultaydır. Gəlin bunu da qeyd eləyək. Onom qurultayı isə 1206-cı ildə çağırılıb. Onom qurultayı Moğol xalqlarının tarixinə aiddir. 1206-cı ildə Moğol tayfa başçılarının böyük bir qurultayə çağırıldı. Bu qurultay Onomçay sahilində baş vermişdi. O vaxtçı dövrdə Tebtenqri adlı məşhur bir şaman netki söylədi. Və bu nit, nit, onun netkində əzəmətli və uca göylərin Temuçunu bu xalqlara rəhbər olaraq göndərilməsini cəmaata çatdırdı, Moğollara çatdırdı. Və bildiyimiz kimi Çingiz xanın əvvəlki öz adı Temuçin olub. 1206-cı ildə onun çağı səhnə keçidən qurultdaydan sonra Temuçin hökmdar seçildi və ona Çingiz xan ləqəbi verildi. Bizim növbəti qurultayımız e, Qaraqorum qurultayıdır. Gəlin onu da ilinə yazaq, sonra onun haqqında məlumatlara baxaq. E, Uşaqlar, Qaraqorum qurultayı isə 1235-ci ildə çağırılıb. Qaraqorum qurultayı Qaraqorum şəhərinin adına əlaqəlidir. Qaraqorum qurultayı Moğolların tarixinə əlaqələndirilir. Qaraqorum qurultaı haqqında qısa mən ə, məlumat verim. Bu şəhərin əsası məlumatlara görə 1220-ci ildə Çingiz Xan tərəfindən qoyulub. Qaraqorum şəhərinin özü 1235-ci ildən 1264-cü ilə qədər Moğol dövlətinin paytaxtı olub. Qaraqorum qurultaı 1235-ci ildə keçirildi və bu qurultaqda sonuncu axırıncı dərəcə çatmaq uğrunda Nəhərmə müharibə başlamaq qərarı alındı və bu müharibəyə, bu mübarizəyə Çingiz Xanın nəvəsi Batu Xan rəhbərlik elirdi və o şərqi Avropaya yığışlara başladı. İdil Bulqarıstanı özündən aslı vəziddə saldı, ələ keçirdi. Daha sonra Macarıstanı və Poşçanı işğal etdikdən sonra Moqollar Adriyatik dənizinin sahillərinə gəlib çıxdılar. Üzüm növbətə qurultayı hissə uşaqlar, Muğan qurultayı. Gəl onu da qeyd eləyək. Muğan qurultayı indiki Sabirabad, yəni Suqovşan ərazisində baş verdi. Muğan qurultayında Nadirin, Nadir Xanın rəhbərliyi altında keçirdən bu qurultayda Şəfəvi dövlətinin varlığına son qoyuldu və türk əsrlə olan əfşarlar imperiyasının əsası qoyuldu. Muğan qurultayından Nadir şah, e, Nadir Xan şah seçildi və o 1736-cı ildən 1747-ci ilə qədər olan əfşarlar dövlətinin əsasını qoymuş oldu. Hörmətli şagirdlər və abiturientlər, dinlədiyinizə görə təşəkkür edirəm. Kanalıma abunə olmağı unutmayın. Hamınıza dəstəyinizdə uğurlar arzulayıram. Sağ olun.